Fərdin ana olmaq fikrin var? Əlbəttə ki, istəyirəm. Ən böyük istəklərimdən biridir, hər qadın kimi. Bəs bunun özünü, bunun məsuliyyətini çəkəcək fikrini hiss edirsən? Əlbəttə ki, hiss edirəm. Artıq hiss edirəm. Düşünürəm ki, məndən ana olar. Hə, ideal yaş onda 34-35 yaş kimi düşünürsən də? Yox, ideal mən əslində daha tez düşünürəm. 25-26 məncə daha ideal yaşlardır. Mən düşünürəm ki, insan gəlib biraz özünü anlasın deyə. 20-25 yaş mənə mən bəlkə də mən özümü 18 yaşımda anladığım üçün bəlkə mənə görə daha biraz tez də ola bilər. İnşallah Allah sənin arzularını. Mən düşünmürəm. Niyə? Mən özümü ailə məsuliyyətini çəkəcək qədər yəni normal adam hesab edəm. Hansı baxımdan məsələn, səni nə narahat edir? Məni narahat edən birincisi mən öz komfortuma düşkün adamam. Bu bir, yəni ki, özümü daha... Komfort zonava əlavə bir insanların girməsini istəmirsən. Məncə sən sevməmirsən, sevsən belə düşünməyəcəksin. Sənə, sənə sevgi lazımdır, aşk lazımdır. Mənə hisslərdən bəhs etdi. Bilmirəm, yox, mən hələ ki düşünmürəm. Bilmirəm, bəlkə nə baxsa fikrim dəyişə bilər, amma özümü ata olmaq məsuliyyətini özümdə hiss edəmirəm hələ ki. Ola bilər, biraz, normaldır. Biraz narsist adamam bəlkə, ona görə. Sən narsistsən. Özünü daha çox düşünürəm. Bilmirəm, sən münasibətdə necəsən, mən səni doğrudan da görməmişəm hələ. Mən sən narsist olduğumu düşünmürəm. Egoist biraz ola bilərsən, ya da ki öz, sən demiş, öz rahatlığı düşünən, rahatlığı düşkün adamsan ki, bu çox adam da belədir. Məncə hamı belə olmalıdır, 50 də, 80 də. Hədi, hamı öz rahatını istəməlidir, əlbəttə ki, o rahatı istəməsən, zaten bir şeyə nail ola bilməzsən ki. Bilmirəm ki, elə adamlar var, rahatlığı evlilikdə tapır da, bu məsələ var. Ki, deyir ki, düşünür ki, evlənsən mi rahat olur? Ya da düşünür ki, evlilik mənim həyatımı dəyişəcək. Bəlkə uğur gətirəcək, bəlkə belə daha yüksələrəm. Mən müalicəyə ehtiyacım var. Və yaxud da bir qadın dəstəyinə özünü hər zaman ehtiyac görür həyatında. Ola bilər. Maraqlıdır.